Sollywood Production. Rejisör Hüseyinov Elçin. Azeri Van Dam. Onlar çəkdir, mən bunu yaxşı bilirəm. O dəstəklə gəlib, hazırlıqlı gəlib. Yəqin mən də hazırlıqlı gedərəm ora. O cavabsız qalmaz. Hə, o cavabsız qalmayacaq. Haradasan Azeri Van Dam, mən Azeri canavar. Mən bu meydanda səni gözləyirəm, haradasan, çıx. Azeri canavar. Fındıq bağının altındayam, özün bilirsən mənim yerimi. Rejissor Hüseynov Elçin. Azeri Van Dam, sənin başı bu qarpız kimi patladıram. Bunlar için cin gibi, sir sifeti cin gibi. Bunlar için cin gibi, sir sifeti. Sen Azeri canavar dövürsen, sen sadece Azeri çakkalsan. Her şey sındırıram, şifir sındırmaqdan qutardım. Çünki şifir qalmadı ölkədə. İndi keçmişəm, kubik sındırıram. Bu yaxında qoz sındıracam, fındıq sındıracam, hətta qarpız da sındıracam. Bu aləmdə yek biri var, mən onu tanıyıram, amma obrsılar elə bilmir. Azərbaycan iski Rambo, bəli, düz eşitdiz, o çempiyondur, yekdir. Min, min getdi, min, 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 gözləmə, min. Hey Zeviz, çıx çölə, haradasan? Yaxında. Mən şokdayam, mən nə deyəcəmi bilmirəm. Söz tapa bilmirəm. Hə, söz tapa bilmirəm. Zeviz də yaman yuxarı ilə gedir. Mən elə görürəm. Yəqin ipi qırırlar düşər yerə. Hə. Dvaynoy Şifir. Kino teatrlarda. Silahları göndər. Gözləyirəm.